Herkese selam. Bugün de böyle bir sual var. Bunu ədəd yolu adlandırıram. Ədəd yolu. Ne deməkdir? Bu 2-dən başlayaraq, daha doğrusu 1-dən başlayaraq. 1-dən başlayaraq 16-ya qədər ədədlərin yolu olmalıdır. Ədədlər bir-birinin yolunu kəsməməlidir. Yəni belə getdisə, belə gedib təzdən bura belə kəsməməlidir. İndi bu 2-dən yol var. Biri yuxarı, biri aşağı. Mən 2-dən gələrəm 5-ə, çünki 2-dən 5 yaxındır, düzdürmü? Yazaram burada 3, burada 4. Yəni 2-dən 3-ə gedərəm, 4-ə gedərəm, 4-dən 5-ə gedərəm. Görürəm ki, 5-dən mən 8-ə getməliyəm, düzdürmü? 6, 7, 8 ödədi. Yəni 5-dən 6-ya, 6-dan 7-yə, 7-dən 8-ə. Analoji olaraq 8-dən bura gəlməliyəm 9, 9-dan bura gəlməliyəm 10, 10-dan 11-ə. İndi 1 qalıb bizdə, 1 rəqəmi. O 1 rəqəmini bura yazıram. 1-dən 2-yə gəlim. İndi 11-dən 12-yə getməliyəm. 12-ni bura yazaq. 12. 13-ü necə yazaq? 13-ü də sol tərəfə. Sol tərəfə dönürük. Bura yazırıq 13. 14 aşağı gəlir, yazılıb. Sol tərəfə yəni 15 və yuxarı 16. Bəs sən, bu da oldu bizim yolumuz. 1-dən 16-ya qədər.